Qarabağ'ın aparıcı oyunçularından Musa Qurbanlı klubla vidalaşıb. 21 yaşlı hücumçu bu barədə şəxsi Instagram hesabında paylaşım edib. Ailəsinə, xüsusən də atasına təşəkkür edən Musa Qarabağ'ın bir məktəb olduğunu və komandadan ötrü də arxacacağını bildirib. Bundan başqa, o karyerasında əməyi olan məşqçilərə, eləcə də Neftçi və Zirə klublarına da minnətdarlığı ifadə edib qeyd edək ki, Musa Qurbanlının karyerasını İsveçin Djurgården klubunda davam ettirəcəyi gözlənilir. İstedadlı hücumçunun bu kollektivlə 3 illik müqavilə imzalayacağı, onun məvacibinin isə təqribən 200 min avro olacağı ehtimal olunur. Son xəbərlərə əsasən Djurgården Musa'nın keçidinə görə köhlən atlara 500 min avro ödəyəcək. Xatırladaq ki, 2019-cu ildən Qarabağın əsas heyətinə cəlb olunan Qurbanlı bu müddət ərzində 79 oyunda 35 qolla yadda qalıb. Ağdam təmsilçisi 2 dəfə ölkə çempionu olan forvard, ötən mövsüm premyer liqada 21 gol vuraraq bombardellər yarışında 2-ci pilləni tutub. Əlavədəki 2020-ci ildən əsas millimizə də dəvət olunan Musa Qurbanlı 7 maçda 1 topun müəllifidir.